Qullar səndimə bizi burada pusquda gözləmiş, qorxularından qaçıblar. Xüsus təyinatlarını. Sosial şəbəkələrdə 2-ci Qarabağ savaşını əks etdirən növbəti video görüntü yayınlanıb. Videoda Azərbaycan əskərlərinin ermənilərə aid olan silah-sursat və təminat vasitələrini ələ keçirdiyi müşahidə olunur. Kəşfiyyat bölüyümüzün əskərləri bildirirlər ki, ələ keçirdikləri vəsaitlər Ermənistan xüsusi təyinatlarına aid olub. Demək, bu ermənilərin atıb getdikləri sursatlarıdır. Özü də bu xüsusi təyinat. Bunlardan yuxarıdan tapdıq. Yuxarıdan tapdıq. Bunlar səndimə bizi burada pusquda gözləmiş, qorxularından qaçıblar. Xüsusi təyinatlarını. Bunlar xüsusi təyinatda qaçırsa, olan xüsusi təyinatda gəlir, biz kəşfiyyat gəlir. Qərət elə qaçacaqlar da. Boşum, bunlar qaçdılar. 5-3-lər zətən hamısı qalıb burada. O boyda sursatları bıraxıblar burada. İsmail Məşruğunu atıb qaçıb, yalı. Və belə qaçarsınız. Qaçın. Kəşfiyyat gələn yerdə... Heç nə qalanmaz, hamısı qaçmalıdır. 150 say söyləyəcəkdir. Həyəcək.